Kənar rayonlardan Yevlaxdakı orta ümumi təhsil müəssisələrində dərs deməyə gələn müəllimlərin sayı artır. Şəhərdəki məktəbləri seçənlər daha çoxdur. Bu da təbii ki, səbəbsiz deyil. Səbəbini isə sıradakı sujetimizdən biləcəksiniz. Ərazi baxımından Yevlax Goranbaya yaxın olduğu üçün həm də bu məktəbi yazmazdan qabaq məktəblə maraqlandım və mövcud şəraitə görə xoşuma gəldi və bu məktəbi yazdım. Goranboy rayonunun Xanqərvənd kəndindən olan Günay Abbasova bu ilin sentyabrından Yevlax şəhər bir saylı tam orta məktəbində tarix fənnini tədris edir. Günay Abbasova müəllimlərin işə qəbulu üzrə imtahandan keçdikdən sonra bu təhsil müəssisəsində fəaliyyətə başlayıb. Həftə ərzində 18 dərs saatı olan pedaqoq deyir ki, uşaqları olan sevgisi onu müəllimlik peşəsini seçməyə həvəsləndirib. Humanist insan olduğum üçün məhz bu sənəti seçmişəm. Düşdüyüm məktəbdə də, hər girdiyim sinifdə də uşaqları çox sevgi ilə, hörmətlə yanaşıram və özümə də qarşılıq olaraq uşaqlardan eyni hisslərin qarşılığını görürəm. O, müəllimlik peşəsinin həmişə zirvədə olduğunu deyir. Bu peşəyə bağlılığı doğmalardan uzaqda olmasını bir o qədər də hiss etdirmir. Yeni işə başlayan müəllim bəzi uşaqların davranışlarında çətinliklə qarşılaşsa da, işinin öhdəsindən layiqincə gəlməyə çalışır. Yevlax şəhər bir saylı tam orta məktəbin direktor müavini Avtandil Mikayılov deyir ki, son zamanlar ətraf rayonlardan müsabiqə yolu ilə gələn müəllimlərin sayı artır. Onlara proqram materiallarının öyrədilməsində, geniş təcrübənin yayılmasında, onların gənc nəslinin də, gənc müəllimlərin də öyrənməsinə təcrübəli müəllimləri həvalə edirik və onlar da hamiliklərin sayəsində gəncləri öyrədir və bu işlərdə gənc müəllimləri bizim məktəblərə gəlməsinə səbəb olur. Bildirək ki, Yevlaxdakı orta ümumi təhsil müəssisələrində 2035 müəllim çalışır. Onlardan 28 nəfəri kənar rayonlardan gələnlərdir. Elnarə Nərimanqızı, Nərmin İbrahimova, Xəyyam Rəsulov, Yevlax.